hər bir kəs gün ərzində 2-3 litr su içməlidir. Bizim evdə də ən çox işlədilən cümlədir ki, yeməkdən ən az 1 saat sonra çay içək. İnsanlar düşünürlər ki, bitki çayları faydalıdır və mən gün ərzində istənilən qədər bitki çayı qəbul edirəm. Yetkin şəxslərin kafeinli olan maksimal belə deyək, miqdarı 400 mg-a yaxındır. Doktor, sular və əsasən detoks sular. Detoks suları haqqında çox fərqli düşüncələr var. Amma baxa bilərik ki, əzələri çox az, yağ miqdarları isə yüksəkdir. Fiziki görünüşlərində belə bəzən ciddi fərqlər olur və bəzən də el arasında deyirlər ki, sən arıqlamamısan, sanki ərimisən. Əgər itirilən çəki bədənin yağından deyilsə, yağdan çəki itkisi müşahidə olunmayıbsa, bu keyfiyyətsiz bir çəki itkisi sayılır. Saf sızma zeytun yağı istehlak edin. 1 həftə 10 gün sonra öz dərinizə, saçınıza diqqət edin. Bir tərəfdə sağlam qida boşluq qabı, bir tərəfində zərərli qida və düşünürlər ki, baxan fast food o qədər də ziyanlı deyil. Kalori sayımı hər zaman sağlamlıq göstəricisi deyil. Gluten əsaslığı olmayan insanlar gluten rasionundan çıxardarsa, bir sıra vitamin və mineral çatışmazlığı ilə yanaşı xəstəliklər belə ortaya çıxa bilər. Dostlar, dəyərli izləyicilər, Qida Təhlükəsi Agentliyinin yeni layihəsi olan Foodcast-dan hər birinizi salamlayırıq. İlk buraxışda istəyərdim ki, layihəmiz haqqında sizə qısa məlumat verim. Yeni layihəmiz gündəlik həyatınızda sizə lazım olacaq bütün nüansları özündə əks etdirəcək və sağlam qidalanma ilə bağlı A-dan Z-yə bütün mövzuları peşəkar həmsöhbətlərimlə müzakirə edəcək. Bugün peşəkar həmsöhbətimlə qidalanmaya dair mifləri və faktları bərabər müzakirə edəcək. Odur ki, qonağıma keçid almaq istəyirəm. Həmsöhbətim Nutrisiologiya və Diyetologiya Assosiasiyasının İdarə Heyətinin sədri, uzman diyetoloq doktor İlqar Şamilovdur. Doktor, sizi salamlayıram. Salam, xoş gördük. Xeyirli olsun yeni layihəmiz. Çox sağ olun. Bilirsiniz ki, günümüzdə qidalanma ilə bağlı tövsiyə verən insanlar çoxdur və günümüzdə elədir ki, informasiyanı çox rahat əldə eləmək olur. İnsanlar da müəyyən mənbələrdən məlumatlar əldə edərkən onların tam da doğruluğunu yoxlaya bilmirlər çox zaman və yəni axtarış portalların kimi qeyd etsək, orada çoxlu məlumatlar var. İnsanlar da ilk önlərinə çıxan məlumatı rahatlıqla əldə edirlər. İlk öncə onu sual vermək istəyirəm ki, doğru informasiyanı qidalanma ilə bağlı kimdən və hansı şəkildə əldə etməliyik? Çox əslində yaxşı bir mövzuya toxunduz. Niyə görə? Çünki kütləvi informasiya vasitələri daxil, internetdən daxil olunan zaman istənilən bir mövzunu axtarış verəndə sayı onlarla, yüzlərlə olan məqalələr, yazılar və yaxud da müsahibələri tapmaq olur. Yaxşı olar ki, etibarlı mənbə dediyimiz birincisi rəsmi mənbələrdir. Rəsmi qurumların verdiyi məlumatlara inanmaq və yaxud da rəsmi qurumdan alınan hansı məlumat görmədinizsə, bu işin mütəxəssisi olan insanların verdiyi müsahibələr və yaxud da məlumatları oxuyub və özümüzə nəticə çıxartmaq daha faydalı olardı. Biz də məhz bu buraxışımızda axtarış portallarında ən çox axtarılan hissələri topladıq ki, izləyicilərimizə daha düzgün və daha doğru məlumatları verək. İlk öncə başlamaq istəyirəm ki, bizim sağlam qidalanma mövzusunda ən əsas istiqamətlərdən biridir, gündəlik əldə etdiyimiz mayedir, maya qəbuldur və çox önəmli bir şey var. Bütün mütəxəssislər bildirir ki, doktor, hər bir kəs gün ərzində 2-3 litr su içməlidir. Təbii ki, bu 2-3 litr nisbi xarakter daşıyan bir məlumatdır. Su istifadəsi insanın gündəlik fiziki aktivliyi, insanın çəkisi və s. bir çox amillərə belə deyək, nəzərən proqramlaşdırılır. Amma ortalama hesabla bir sağlam vətəndaş, sağlam şəxs çəkisinin 3% qədər su istehlak eləməsi tövsiyə olunandır. Məsələn, 60 kilogram olan bir şəxsin orta fiziki aktivliyi varsa gün ərzində təqribi olaraq minimum 1 litr 800 su istehlak eləməsi tövsiyə olunur. Amma burada əgər siz idmanla məşğul olursunuzsa və yaxud da idmanla deyil də işiniz oturaq deyilsə və fiziki aktivliyiniz gün ərzində artıqdırsa, təbii ki, sizin bədəninizin su itkisi daha çox olacaq və bu su itkisini bərpa etmək üçün mütləq formada artıq, yəni bədənin lazım olandan da artıq su istehlakına şərait yaranacaq. Biz mütəxəssislər tövsiyə edirik ki, su istifadəsini, yəni susamağı gözləmədən su içməyi tövsiyə edirik. Səbəb də nədir? Susama hissə əgər yarandısa orqanizmdə, orqanizmin ən azı 2% öz xeyirli olan, lazım olan
bədən mayesini itirdiyinə gətirib çıxardır. Bəli. Və maye itkisinin də insan orqanizmi bir sıra zərərləri vardır. Burada bilirsiniz ki, kifayət qədər maye bədəndə osmotik təzyiqi tənzimlənməsində, böyrək fəaliyyətinin normallaşmasında, mədə-bağırsaq sisteminin normal işləməsində, metabolik fəaliyyətlərin normal həyata keçirilməsində su çox önəmli bir rol oynayır. Amma burada etdiyimiz səhvlərdən biri də su əvəzinə maye formasında olan digər içkiləri istehlak etmək. Məsələn, adam deyirsən ki, 2 litrə yaxın maye qəbul etmək tövsiyə olunandır, amma adam gün ərzində 6-7 fincan qəhvə və yaxud da çay istehlak edir. Doktor, bu çox əsas hissədir. Məsələn, soruşursan ki, insandan su ehtiyacı hansı şəkildə ödəyirsən, deyir ki, yəni, su təkcə içməyə ehtiyacı yoxdur ki, mən çay və qəhvə ilə bunu yetər qədər bu, ödəyirəm. Bu, böyük bir yanlış təsirində. Qəhvə istehlak edərkən özü silik qovucu təsirə malik olduğu üçün qəhvənin yanında mütləq formada qəhvə qədər su istehlak etmək biz mütəxəssislər tərəfindən tövsiyə olunur ki, çox qəhvə istehlak olunan zaman bədəndə lazım olan su itkisi daha artır və bir sıra problemlərə əmələ gətirə bilər. Dolayısıyla bu aiddir eyni zamanda çaya. Təbii ki, biz millət olaraq çox gözəl adət-ənənəmiz var. Çayı boş formada içməyə xoşlamırıq, hətta qonaqda gələndə özümüz belə çay içəndə yanında nələrsə axtarırıq. Fərqi yoxdur, xeyirli olan bir şey olsun, şəkərli, zərərli bir qidalar olsun. Yəni, çayı boş istehlak etməkdənsə, həm su ehtiyacımızı qarşıladığımızı düşünürük, həm də yanaşı əlavə kalori almış oluruq və beləliklə, fərqinə varmadan gizli kalorilər bədənimizə daxil olmuş olur və hər iki tərəfdən də zərər əldə etmiş oluruq. Qəhvədən danışdıq. Yeni qidalama trendlərindən biri də son dövrlər qəhvədir, elə deyək ki, insanlar çox qəhvə içməyə içirlər, yəni hər yerdə. Bu da çox gözəl bir məlumat idi ki, demək qəhvə bizə silik qovucu funksiyası var orqanizmdə, onun yanında mütləq ki, maye tüketməliyik. Deməli, biz qəhvəyinə öz maye ehtiyacımızı yəni təmin etmirik, əksinə azaldırıq. Əksinə azaldırıq. Çayla bağlı bir hissəyə də vurğulamaq istəyirəm. Son 10 ildə Azərbaycanda anemik xəstələrin, yəni qan azlığına nəzər çəkən xəstələrinin statistik məlumatlarına baxarsa, hər keçən il artmaqdadır və bunun düşünürük ki, başlıca səbəbi dəmir mikroelementindən zəngin qidaları rasionumuzdan çıxartmaq və eyni zamanda yeməkdən həmən sonra çay istehlak etməkdir. Təbii ki, burada alimlər iki yerə bölünür. Bəzi alimlər düşünür ki, yeməkdən sonra çay istehlak etmək yeməyin tərkibindəki dəmirin sorulmağına maneçilik törətmir. Bu, biraz zəif çalışmalardır. Bir çox alimlər də düşünür ki, yeməkdən sonra istehlak olunan çayın tərkibindəki tanin maddələri yeməyin tərkibindəki dəmir mikroelementinin qana sorulmasına əngəl törətdiyi üçün çox da tövsiyə olunur. Ona görə də biz son 10 ilə baxdığımız zaman, Azərbaycanda son illərdə artan qan azlığını gördüyümüz zaman biz düşünə bilərik ki, bəli, bu doğru qərar ola bilər və yeməkdən həmən sonra çay istehlakını izləyicilərimizə tövsiyə etmirik. Ən azı bir saat yarım, 2 saatdan sonra içəcəkləri, bir ara oyunları varsa çayla, o zaman məsələdir. Əslində, mən bu sualı sizə verəcəkdim, çünki bizim evdə də ən çox işlədilən cümlədir ki, yeməkdən ən azı 1 saat sonra çay içək. Bizim adət-ənənələrimiz elədir ki, yeməkdən dərhal sonra çay gəlməlidir. Yəni, bu şəkildə qidalama aparılır. Deməli, dostlar, həkimimiz də məsləhət görür ki, yeməkdən ən azı 1.5 saat, 2 saat sonra çay qəbulumuz olmalıdır. Orta fiziki aktivlik qeyd elədiniz. Nədir orta fiziki aktivlik? Bir insan gün ərzində orta fiziki aktivliyini hansı şəkildə bərpa etməlidir və bura hansı rəqəmlər daxildir? Fiziki aktivlik deyən zaman, bu təbii ki, yenə də hər il protokollar dəyişir. Belə deyək, anlaşılan formada desəm, həftədə ən azı 3, maksimum 3-4 dəfə 1 saat fiziki aktivliklə məşğul olmaq, bu, orta fiziki aktivliyi sayıla bilər. Bu, istər idman zamanı idman etmək olsun, istər həftəlik ən azı 4-6 saat ərzində günləri bölərək yürüyüş etmək olsun, aktiv fiziki işdə çalışmaq olsun, bu, orta fiziki aktivliyi sayılır və bu, artıq minimal tələbdir, orta fiziki aktivliyi deməyimiz. Dolayısıyla, fiziki aktivliyin müasir qidalamamızda, müasir həyatımızda qidalanma qədər çox önəmlidir. İnsanlar var ki, sağlam qidalanır, amma fiziki aktivliyi yoxdur və sağlam həyat tərzi sürdüyünü düşünür. Təbii ki, elə bir şey yoxdur. Hər şey balanslı olmalıdır. Və ya tam əksi. Tam əksi, idman eləyir, amma qidalanması yoxdur. Mən o hissəndə sizdən soruşmaq istəyirdim. İnsanlar məsələn deyir ki, bunu yeyim, onsuz da axşam məşqim var, axşam idmana gedəcəm və gündəlik kalori miqdarını artırır ki, mən idmana məşğul oluram. Yalnız idman arxlamağa və ya sağlam olmamıza kifayət edirmi? Yox, təbii ki. Burada beynimizin mükafat mərkəzini əslində biraz işlətmiş oluruq. Məsələn,
zərərli şirin hər hansı bir tortumu diye, hansı bir şirniyyatımı yiyeyim, akşam onsuz da fizik aktivliyim, idmanım var, onu uzaqlaşdıracağım. Bu, gələcəkdə təcrübə göstərir ki, bu tip insanlar davamlı formada sağlam həyat tərzi sürmürlər və bir müddətdən sonra onlarda müəyyən bir dırnaqarası partlayış baş verir. Ya fizik aktivliyidən tamamilə uzaqlaşırlar idmandan, ya qidalanmaları 180 dərəcə dəyişərək, yəni qeyri-sağlam bir həyat tərzini keçid eləmiş olurlar. Hər şeyi balanslaşdırmaq lazımdır. Mayın mövzusuna qayıtmaq istəyirəm, çünki mənim özümə də maraqlı olan hissələr var. Əminəm izləyicilərimiz də maraqlıdır. Yaş həddinə görə bəs mayı qəbul hansı şəkildə olmalıdır? Yaş həddi buluğa çatmış, yəni yetkin insanlardan biz təbii danışırıq. Uşaqlarda da, istər körpələrdə də, təbii ki, su istifadəsi onların çəkilərinə, onların inkişafına görə əsasən pediatrlar və bizlər tərəfindən müəyyən olunur. İstənilən yaş qruplarında belə, təbii ki, biz lap su dəmər uşaqları aid eləmirik, istənilən yaş qruplarında suyun bədənə belə deyək, lazımı olduğunu biz istər uşaqlar, istər yaşlılar, istər gənclər təbliğ etməli ki, nə qədər vacib bir elementdir, vacib bir belə deyək, mayedir, onu dərk etdirməliyik. Böyük bir yanlışlardan biri odur ki, hətta uşaqlarda biz yanlış qidalanma vərdişlərini yaratmış oluruq. Əsasən, valideynlərin üzərinə bu düşür iş. Məsələn, susamışam, marketə get, məsələn, filan bir qazlı şirin içkini al, gəl deyilən uşaq, sabahsı gün hər hansı bir mayeni, bəli, qazsız və sadə bir formada mayeni, suyu almağı özünə qəribə yanaşacaqdır. Yəni, mənim valideynim susamışdı. Susadığı üçün məndən filan bir qazlı şirin içkini xahiş elədi, onu aldım. Demək ki, belə olmalıymış. Yəni, valideynlər özləri belə istər su, istər sağlam qidalanma, istər fizik aktivliyi, istər ümumiyyətlə balanslı qidalanma, nə aid olursa, valideynlərimiz, ümumiyyətlə valideynlər gənclərə və deyə uşaqlara örnək olmalıdır. Su həyatdır dedik, çox önəmli faktordur dedik. Yaxşı, doktor, bədənimizdən ehtiyacından artıq suyun itkisi, bədənimizdə su itkisi ümumiyyətlə qeyd edək, nələrə gətirib çıxarda bilər orqanizmimiz üçün? Bu, adətən fiziki aktivliyi zamanı olur, idmanla məşğul olan insanlarda. Əgər su itkisi çoxdursa və kifayət qədər biz suyu qəbul etmiriksə, bu faiz etibarilə 2% itiriləndə bədəndə su, suzluq hissi yarana bilər, 4-6% arasında su itkisi olanda təzyiq problemləri yara bilər, böyrək mənşəli. Daha çox su itkisi, hətta susuzluq uzun bir müddət aldığı zaman çox ciddi ürək qanlama sistemi pozğunluqları, osmotik təzyiqdə problemlər və eyni zamanda ölümü belə gətirib çıxarda bilər. Ona görə biz boşuna demirik ki, su həyatdır. Gün ərzində su istehlakını, su istifadəsini hamımız rasionumuzu əlavə etməliyik. Burada bir məqamə da toxunmaq istəyirəm. Bəzi insanlar var ki, bizi dinləyənlər təsdiq eləyəcəklər. Deyirlər ki, məsələn, doktor, mən su istifadə eləyəndə özümü narahat hiss edirəm, sanki köpürəm və yaxud da təzyiqim mi qalxır, nəsə içə bilmirəm suyu. Bəli. Bu insanlarda su vərdişini, su içmə vərdişini artırmaq üçün yaxşı olar ki, suyu müəyyən bir sevdikləri meyvələrlə, quru meyvələrlə və yaxud hansı bir bitkilərlə dadlandırsınlar və elə istehlak etsinlər. Təbii ki, bura limon da aiddir, bura nanə da aiddir, bu digər meyvə qurulara da aiddir, amma su istehlak edən bir çox insanlarda görürük ki, yağlı bir yemək yedikdən sonra limonlu su içir və həmin o yağlı yeməyin orqanizmə hər hansı bir kalori vermədiyini və yaxud da parçaladığını düşünür. Bu da miflərdən danışırıqsa böyük bir mifdir. Ona görə hər bir incə detaya, hər bir məqama fikir vermək lazımdır. O hissəyə də gəlmək lazımdır məncə. Çünki çox insan inanır ki, sirkəli su və limonlu su həyat qurtarır. Ən çox insanı arıqladan bir şeylərdən biridir. Hətta bəzi sosial şəbəkələrdə videolar qarşımıza çıxır ki, bir həftəyə 7 kilo arıqlaya bilərsən sirkəli su ilə, səhər limonlu su ilə. Amma biz bilir, danışanda qeyd etdiniz ki, ən çox su etkisi fiziki aktivli zamanı olur və mən illər öncə idman zallarının birində yəni idmanla məşğul olarkən yanımızdakı insanın, yəni digər şəxsin kola içdiyini gördüm və orada çalışan müəllimələrdən biri dərhal reaksiyasını bildirdi ki, olmaz, qazlı şirin içki olmaz idmanla məşğul olarkən. Yaxşı doktor, idmanla məşğul olarkən, yəni idman edərkən, idman zalında olanda nə qədər maya içməliyik və hansı mayını içməliyik? Bu baxır idman növünə, məsələn, futbolçularda biz idman zamanı tövsiyə etdiyimiz əsas içkilərdən biri izotonik içkilərdir. İçkilərin növü hipertonik var, izotonik var, hipotonik var. İzotonikli içkilərin tərkibində az miqdarda karbohidrat və eyni zamanda vitamin və minerallar var ki,
məşq zamanı, idman zamanı itirilən, tərlə itirilən mineralları yerinə qoyub bərpa etmək üçün. Bəli. Ona görə də birinci növbədə biz sadə formada mayeni içməyi tövsiyə edirik insanlara, ən qısa zamanda maye balansını bərpa etmək üçün. Əgər fiziki aktivlik zamanı, yəni idman zamanı ağır yüklüsə, enerji daha çox sərf olunursa, yaxşı olar ki, izotonikli içkiləri, yəni rasiyonu əlavə eləyərək öz itirilmiş minerallarımızı bərpa edir. Bu hansı içkilərdir? Biraz daha aça bilərik. İzotonikli içkilər tərkibi az miqdarda karbohidrat, eyni zamanda mineral və vitamindən zəngin olan bir içki növüdür. Yəni, rahat formada bütün idman zallarında da var, hətta idman çatışma zallarında belə var. İdman, yəni ağır fiziki aktivliklə, idmanla məşğul olan insanlar mütləq formada istehlak etməkləri məsləhətdir. Bir çox insanlar maya qəbulunu eyni zamanda çay və qəhvədən alırlar və çaylar haqqında da belə bir miflər var. Ən çox axtarış olan hissələrdən biri idi ki, bitki çayları. Və insanlar düşünürlər ki, bitki çayları faydalıdır və mən gün ərzində istənilən qədər bitki çayı qəbul edərəm. Məsələn, elə insanlar var ki, yalnız yaşıl çay qəbul edirlər və ya digər bitki çayları. Bu hissədə doktor fikirlərinizi almaq istəyirik. Bitki çayları istehlakı qəbulu təbii ki, tövsiyə olunandır, amma istədikləri qədər yox. Düşünün ki, bitki çayları belə tərkiblə müxtəlif maddələr, polifenollar, antioksidantlar var və onların orqanizmə istənilən, yəni lazım olan dozadan artıq qəbulu müxtəlif problemlərə gətirib çıxarda bilər deyə onlar məsum deyillər. Ona görə də tövsiyə olunan doza nədir? Gün ərzində maksimum 3-4 fincan, istər bitki çayı, istər qara çayı istehlak etməyi normal sayılır. Amma dediyimiz kimi, başlı verilişin əvvəlində çayın yanında hər hansı bir şəkərli, şirin bir qidaların istehlakı olunmaması. Adam var ki, yaşıl çayın yanında paxlava və ya da digər şəkərli, şirinliyatlar istifadə edir və sağlam kompensasiya edəcəyini düşünür, amma böyük bir yanlışdır. Biz bunlardan qeyd elətdik çayı, bəs yaxşı qəhvə, gün ərzində nə qədər qəhvə içməliyik? Gün ərzində insanların, yetkin şəxslərin kafeyni olan maksimal belə deyək, miqdarı 400 mg-a yaxındır. Bu da kofe növləri, yəni qəhvə növləri müxtəlif olduğu üçün, tərkibindəki kafeinlər, kafein miqdarları müxtəlif olduğu üçün ortalama 2-3 fincandan çox tövsiyə etmədiyimizi, yəni izləyicilərimizə çatdıraq. Doktor, sular və əsasən detoks sular. Detoks suları haqqında çox fərqli düşüncələr var. Bəzi insanlar deyirlər ki, bu sular gündəlik həyatımızda mütləq olmalıdır. Bəzi mütəxəssislər düşünürlər ki, onların heç bir faydası yoxdur. Sadəcə insanlar nəyəsə inandırılır və bu şəkildə davam etdirilir. İnsanlar da düşünürlər ki, əksər kütlə məncə detoksu insanları arıqladır. Arıqladırmı bizi? Xeyr, təbii ki. Detoks suları ümumiyyətlə, çox yaralı yerimizdir biz mütəxəssislərimizin. Çünki bunun haqqında doğru bilinən çox yanlışlar var. Doğru bilinən yanlışların ən başlıcası detoksuların arıqladığını düşündüyüdür. Təbii ki, izləyicilərə maraqlı gələ bilər ki, axı mən filan vaxtda detoks suları istifadə edərək nə qədər çəkitirmişəm. Bəli. Ola bilməz axı belə bir şey. Bunun tibbi açıqlamasını verək. Detoks suları qəbul olunan zaman, detoks suyu nədir ümumiyyətlə? Bəli. Hər hansı bir belə deyim, mayenin tərkibinə ya bayaq qeyd etdiyimiz limonlar, meyvə və tərəvəzlərin bəzi hissələrini əlavə edib gözləyib içməkdir. İkincisi isə müxtəlif tərəvəzlərin və yaxud da meyvələrin şirəsini çəkərək müəyyən bir bölgədə maye formasında qidaların qəbulu. Unutmaq lazım deyil ki, biz insanların ümumiyyətlə əsas 3 makroelementlər, qəbul edəcəyi makroelementləri zülallardır, yağlardır və karbohidratlardır. Vitamin, minerallar isə sonra. Və biz bu detoks sularını istifadə etdiyimiz zaman orqanizmimiz üçün, əsasən əzəllər üçün lazım olan zülalı almamış oluruq. Eyni zamanda yağı da almamış oluruq. Sadəcə az miqdarda karbohidratlı qidalanmış oluruq, tərəvəzdən və yaxud da meyvədən gələn şəkərdən dolayı. Orqanizm uzun müddət bu formada, 3 gündə uzun müddət sayılır, 1 həftə uzun müddət sayılır, qidalandığı zaman İtirdiyi çəki əzələnin glikojen deposu, əzələ və sudur, belə deyək. Bəli. Niyə görə əzələ və sudur? Orqanizm üçün birinci enerji qaynağı karbohidratlardır. Əzələ kütləsini qorumaq üçün kifayət qədər zülal almadığı zaman enerjisini, belə deyək, aldığı qidalardan az enerji alaraq kalorijen qidar. Enerji lazım olduğu üçün birinci gedir orqanizm qaraciyərin glikojen deposundan, şəkər deposudur. Bəli. Oradan, deməli, qandakı şəkəri miqdarını artırmaq üçün enerji kimi istifadə edir və bundan sonra başlayır keçməyə əzələlərə. Daha rahat enerji əldə etmək bunun üçün. Bəli. Əzələ glikojen deposunda
boşaltdığı zaman parçalanır glukoza və mayeyə. Beləliklə, müəyyən bir müddətdə, qısa bir müddətdə böyük bir çəkilə itki yarana bilər. 4 kilogram, 3 kilogram, 2 kilogram, 5 kilogram. Amma bu, keyfiyyətli və sağlam olmayan çəki itkisidir. Və detoksu yığışdırdıqdan sonra, normal, sağlam və balanslı qidalamaya qayıtdıqdan sonra yəqin ki, təsdiq edirlər ki, itirdiyi çəkinin bəzi hissələri geri qayıdır. Geri qayıdır, bəli. Bir dənə bir şey xatırladım sizə ki, detoks eləyən ətrafınıza bir dənə fikir verək, izləyicilərimiz də bizə yəqin ki, qatılar. Hansı insanların əzələ kütləsi kifayət qədər olub? Detoks eləyən insanlara baxırıq ki, onlar arıq, eyni zamanda çəkiləri, belə deyək, normal olsa belə, bədən impedans analizatorları var ki, yoxlayanda çəkisi normal ola bilər. Amma baxa bilərik ki, o əzələri çox az, yağ miqdarları isə yüksəkdir. Səbəb, uzun müddət detoks eləyə bilər, kifayət qədər makro qidalardan, belə deyək, lazım makro qidalardan qidalanmaya bilər deyə orqanizmdə əzələ kütləsi itkisi yaranıb, yağ isə yəni minimalda olsa belə çəkiyə indeksi uyğun deyil. Bəli, doktor, həqiqətən elədir ki, baxırıq məsələn eyni çəkidə, eyni boyda olan insanların məsələn fiziki görünüşlərində belə bəzən ciddi fərqlər olur və bəzən də el arasında deyirlər ki, sən arıqlamamısan, sanki ərimisən. Bunda o deməkdir ki, ciddi əzələ itkisi olub demək olar ki, həmin insanlarda. Yəni, ümumiyyətlə, çəki vermədə, istər detoksdan çəki versin insanlar, istər sağlam qidalamada, əgər itirilən çəki bədənin yağından deyilsə, yağdan çəki itkisi müşahidə olunmayıbsa, bu keyfiyyətsiz bir çəki itkisi sayılır və metabolizmanın zəifləməsindən gətirib çıxardır, immun sisteminin zəifləməyinə gətirib çıxardır, əzələ kütləsinin itirilməyinə gətirib çıxardır. Dolayısıyla, detoks suları arıqladırma, detoks suları, orqanizmin nə qədər faydaları var, bunları bir daha düşünmək lazımdır. Orqanizmdə detoksu eləyən, ümumiyyətlə, ən böyük orqanlardan biri qaraciyər və dəridir. Bəli. Dolayısıyla biz əgər rasionumuzda qaraciyərə zərər verməyəcək qidalar əlavə edərsək, yəni işlənmiş qidaları uzaqlaşdırarsaq, suyu normal istehlak eləyə bilərsək, yağda qızarmış məhsulları rasiondan çıxardarsaq, qaraciyərin üzərinə yük düşməz və dolayısıyla orqanizm detoks edər və siz istər artıq ödəminizi, artıq suyunuzu belə bədəndən çıxarda bilərsiniz. Detoksların əslində verdiyi ikinci bir tövbə, sidik qovucu bir təsirdir. Bəli. Təbii ki, biz rasionumuzda bəzi insanlara bunu tövsiyə edirik. Adam var ki, çəkisi çoxdur və çəki çoxluğunun verdiyi digər fəsadlar isə bədəndə ödəm miqdarının şişkinliyi çox olmağıdır. Bunu isə təbii formada biz bitki tərkibli müəyyən bir detoks qarışımları verərək, təbii ki, balanslı qidalamanın yanında, sadəcə detoks suyu yox, veririk həmin ödəmi, həmin şişkinliyi daha tez müddətdə uzaqlaşdırmaq üçün etdiyimiz bir vasitədir. Amma gün ərzində heç bir qida qəbul eləməyib, ancaq detoksları istifadə edib arıqlamaq, bu özü böyük bir orqanizmə verdiyimiz zərərdir. Doktor, o zaman qısa olaraq insan izləyicilərimizə bildirə bilərmi? Əsas rəqəmlər deyil, əsas bədənin azalan yağ kütləsi və bərpa olunan əzələ kütləsi. Təbii ki, əsas rəqəmlər deyil. İki, məsələn, 60 kilograma sahib biz xanımları test etsək, ikisi də çəkisi 60-dır. Biri daha incə və daha arıq görsənir, biri isə normal çəkili görsənir. Səbəb, bədəndəki əzələ və yağ nisbətinin fərqidir. Fərqli olmalıdır. Dolayısıyla, kilogram və s. oradakı rəqəmlər önəmli deyil. O rəqəmi təşkil edən tərkib önəmlidir. Pəhriz dönəmində əsas deyilən hissələrdən biri də ki, axşam 6-dan sonra qətiyyən yemək yemək olmaz. Ümumiyyətlə, yuxudan öncə, yəni nə qədər müddət öncə son qidamızı qəbul etməliyik? Protokollar onu göstərir ki, yuxudan ən azı 3 saat öncə qidalanma dayandırılmalıdır, sağlam şəxslərə bu aiddir. Əgər, məsələn, bu 6-dan sonra yeməməyi biz təbii ki, gecə növbəsində işləyənlər, gec yatan insanlara aid edə bilmərik. Amma normalında yatmağa nə zaman tövsiyə edirik biz? 22:00-dan sonra, yəni ən azından saat bir gecə 1-də 2-də yox, 22:00-dan 02:00-a qədər melatonin hormonunun ifrazı ən keyfiyyətli zamanlarıdır. Dolayısıyla növbəti günə biz enerji qoyanmaq istəyiriksə və melatonin hormonunun faydalarından yararlanmaq istəyiriksə, bu saatlara çox ciddi fikir verməliyik. Axşam 6-dan sonra yeməmək bunun özü də bir mifdir. Axşam saat 7-də də, axşam saat 8-də də lazımi miqdarda balanslı və keyfiyyətli qidalanarsa bir insan, o öz çəkisinə normal saxlaya bilər, sağlam da yaşaya bilər, sağlam yuxuya da gedə bilər. Dolayısıyla o da böyük bir mifdir. Doktor, o zaman nə yeməliyik, hansı saatlarda, hansı şəkildə yeməliyik? Biz həkimimizdən, qonağımızdan bunda sözünü alaq. Bir başqa bir mövzuda bu istiqamətdə danışarıq. Məncə, insanlar biz
danışırıq sağlam qidalanma, düzgün, balanslı qidalanma, amma onların da açıqlamasını vermək lazımdır. Bu artıq başqa mövzumuzun müzakirə istiqaməti olar. Çəki atmaq üçün yağlardan imtina etmək lazımdır, tamamilə. Böyük bir yanlışdır. Hmm. Çox böyük bir yanlışdır. Niyə? Yağları gəlin açıqlamasını verək ki, yağlar nədir? Yağlar ümumiyyətlə iki hissəyə bölünür. Doymuş yağlar və doymamış yağlar. Doymuş yağlar, sadə dildə desək, otaq temperaturunda qatı halda olan yağlardır. Yəni, otaq temperaturunda qatı olan yağlar nələrdir? Kərə yağıdır, heyvanın iç orqan yağıdır. Yəni, otaqdan qoysaq, onlar qatı formada görsənir. Bunlar doymuş yağlardır. Doymamış yağlar isə otaq temperaturunda maye halında olan yağlardır. Burada bir-iki istisna var, amma çox da vacib deyil. Aha. Məsələn, hansı zeytun yağı otaq temperaturunda maye formasındadır. Bəli. Günə baxan yağı maye formasındadır. Qaraqdalı yağı, məsələn, maye formasındadır. Bunlar doymamış yağlardır. Və ekspertlər də, alimlər də, son araşdırmalar da onu göstərir ki, istər doymuş yağlar, istər doymamış yağlar, qədərində istehlak olunması orqanizm çox-çox vacibdir. Hmm, yəni, doymuş yağlar orqanizm üçün deyildiyi qədər zərərli deyil. Amma burada yenə miqdar önəmlidir. Gün ərzində yağlardan gələn enerjinin ən azı 15-20%-ını təşkil etməlidir doymuş yağlar. Bura kərə yağı da ola bilər. Bəli. Adicə biz qırmızı ət yeyirik. Cəmaat düşünür ki, mən yağsız səsindən almışam. Bəli. Onu mən yağ istehlak eləmirəm, doymuş yağı həyatına çıxartmışam. Böyük bir yanlışdır. Heyvanın ən yağsız hissəsində belə yağ miqdarı az da olsa doymuş yağ var. Bəli. Süd məhsulları məsələn alırıq. Tərkibindəki yağ nə yağdır? Doymuş yağdır. Adam düşünür ki, kərə yağını, nehrə yağını rasiondan çıxarılıbsa, bu pis yağlar istifadə etmir. Pis yağ kim yedir? Qələmi belli. Sağlam olmayan yağ. Sağlam olmayan yağ. Böyük bir yanlışdır. Hı-hı. İstər doymuş yağlar, istər doymamış yağlar kifayət qədər istehlak olunmalıdır. Doymamış yağlar da burada aiddir, yəni əlavə olaraq sərt qabıqlı quru yemişlərin tərkibindəki yağlar. Bunlar nədir? Fındıqdır. Bunlar nədir? Qozdur, badamdır, keşudur və s. Amma xeyirlidir deyə lazımdan artıq istehlak etmək artıq kalori qəbuluna səbəb ola bilər ki, xatırladıq, 1 qram yağın tərkibində 9 kilo kalori enerji var. Karbohidrat və zülaldan fərqli olaraq. Ona görə də balanslı qidalanmanın ən başında, ən birinci hissəsində miqdar önəmlidir və o miqdarı istər çəkiyə, istər boya, istər gündəlik fiziki aktivliyə, yəni çox-çox hissələrə bölərək biz doğru formada insanlara çatdırmalıyıq. Doktor, həqiqətən bu çox önəmli məlumat oldu mənim üçün də düşünürəm. Çünki xanımların ən çox ehtiyat elədiyi hissədir bu yağ. Mən yəni ətrafımda çox insan görmüşəm ki, və ya sosial şəbəkələrdə insanlar paylaşırlar ki, yağdan tamamilə imtina eləmişəm. Yaxşı doktor, yağdan imtina eləmək, yəni düşündüyümüz qədər imtina eləmək nə səbəb ola bilər? Orqanizmdə hər hansı bir prosesi pozamı bilər? Poza bilər, hormonal balansı poza bilər, bir. Vitamin çatışmazlığına səbəb olar, iki. Hansı vitamin? Yağda həll olan vitamin. Bunlar hansılardır? A vitamini, D vitamini, E və K vitamini. Dolayısıyla D vitamin çatışmazlığı varsa, bu iki gündə günəşli bir ölkədə yaşayırıq. Bəli. Günəşdən hamımız da qaçmırıq. Lazım olan qədər hətta yayda günəşləndiririk. D vitamin analizlərimiz çox-çox aşağı çıxır. Səbəbi, təbii ki, doğru günəşlənməmək də ola bilər və s. Amma qidamızda D vitamini zəngini qidaların az istehlak olunması ola bilər və yaxud da rasionumuzdan yağı zərərli bilib uzaqlaşdırmağımız ola bilər. Əsasən də xanımlara da bu sözün gün ərzində çəkinizə görə təbii ki, səhər acqarına bir çay qaşığı və yaxud da bir yemək qaşığı zeytun yağı saf sızma zeytun yağı istehlak edin və bir həftə 10 gün sonra öz dərinizə, saçınıza diqqət edin. Ondan sonra xatırlayacaqsınız ki, bəs doktor belə bir dəyərli tövsiyə vermişdi. Saçınız, dəriniz gözəlləşəcək və eyni zamanda nə dərəcə təravətli olduğunu hiss eləyəcəksiniz. Təbii ki, bunun tək zeytun yağı ilə bağlı deyil, işlənmiş qidaları uzaqlaşdırmaq lazımdır, su istehlakını artırmaq lazımdır, balanslı qidalanmaq lazımdır. Bunun yanında istehlak olunan gündəlik acqarına zeytun yağı bir sıra möcüzəvi faydaları var. Əla, onda əziz xanımlar, bu tövsiyədən yararlanaq, sonra fikirlərinizi də bizlə bölüşərsiniz ki, həqiqətən işə yarayır mı, yaramır mı? Doktor, ən çox qabağımıza çıxan hissələr var, insanlar paylaşırlar və bunu daha çox mən, yalan demeyim, posterlarda çox görmüşəm. Boşqabların müqayisəsi, boşqablarda olan qidaların müqayisəsi və burada belə bir düşüncə ortaya çıxır. Hətta altlarına kalori miqdarlarını qeyd edirlər ki, bir tərəfdə sağlam qida boşqabı, bir tərəfində zərərli qida və düşünürlər ki, baxan fast food o qədər də ziyanlı deyil və kalorisi çox deyil. Sual vermək istəyirəm.
eyni kalorili qidalar eyni qida dəyərinə malikdirmi? Çox gözəl bir sual əslində. Bu, böyük bir doğru bilinən yanlışdır. Kalori saymaq hər zaman sağlamlıq göstəricisi deyil. Elə sizin verdiyiniz sualı qüvvət olaraq. Düşünün, iki qab götürmüşü və hər iki qabın tərkibindəki qidaların kalori dəyəri 500 kilokaloridir. Birində qeyri-sağlam qidalar var. Bura fast foodlar aiddir, bura yağda qızarmış yeməklər aiddir. Bir tərəfində isə təbii ki, bir qaba sığmaz. 500 kilokalori dəyərində meyvə tərəvəzdir, sağlam qidalanma, sağlam bişmiş ət və ət məhsullarıdır. Biri tərkibi sağlamda balanslaşdırıb qidalanmışdır. Birin tərkibi isə qeyri-sağlam insan orqanizmi zərər vuracaq qidalardır. Amma kalori eynidir. Sizcə bunlar hansını seçmək və qəbul etmək daha doğru olar? Əlbəttə ki, sağlam balanslaşdırmaq. Ona görə də burada kalori miqdarı hər zaman önəmli deyil. Adicə bir burger yanına qazlı şirin içki istehlak edərkən ortalama 400-500 kilokalori alarıqsa, amma 400-500 kilokalori yemək yeyərək, hətta iki öyünə bölərək yeməyi biz sağlam qida alına bilərik. Yəni, kalori hər bir şey deyil, kaloridənsə qidanın tərkibi və o kalorin təşkil etdiyi makro və mikro qidalar önəmlidir. Yəni, deyə bilərik nə qədər yediyimiz deyil, nə yediyimiz daha önəmlidir. Bəs nə? Çox gözəl bir cümlədəsində bunu daha da insanlar fərqinə varmalıdır və deviz halına gətirilməli əslində bu söz. Maraqlı bir səhv. Çünki daha öncə İqor bəylə müzakirə apardığımız zaman yəni, məndə də olub bu suallar. Yəni, məncə hər bir insana maraqlıdır və mənə bir gün bildirdi ki, doktor saymağı dayandır. Bəli. Siz mənə bildirdiniz. Onda mənə maraqlı oldu ki, niyə? Bəzən də doktor ola bilər ki, bu da bir ayrı müzakirənin mövzusu düzdür. Amma insanlarda qida dəyərinin miqdarını saymaq və ya kalorları saymaq biraz psixoloji gərginliyə də məncə gətirib çıxarda bilər. Çünki bilirik ki, qida pozğunluqları bugün bütün dünyada ən çox xanımlar arasında daha çox yayılan bir haldır və cəmiyyət də məncə bundan əziyyət çəkir. Çünki sağlamlıq trendləri, daha doğrusu düzgün olmayan sağlamlıq trendləri və ya buna deyək ki, gözəllik trendləri nəticədə bir istiqamətdə insanların psixologiyasından da gətirib çıxardır. Təbii ki, bu da çox vacib hissədir. Anoreksiya, nevroza, bulimiya, nevroza kimi problemlər yarada bilər ki, bu da yemə pozğunluqlarıdır və insanlar, yəni bunlar nə olan şeydir? İnsan, məsələn, əsasən modellərdə olur, son tənilən izləyən xanımlar olur ki, qida qəbulundan sonra özlərini məcbur edirlər ki, qəbul etdirilər qidaları xaric etsinlər və yaxud da ki, qidadan günlərlə imtina edirlər ki, sağlam bədən qoruq formasına sahib olsunlar. Psixoloji problemlərə qədər gətirib çıxarda bilər kalori saymağı. Ona görə də yəni, necə biz qidada balans deyiriksə, həyatda da balans tutmaq lazımdır. Seçimlərdə, istər qidada, istər idman növündə, fiziki aktivlikdə və s. Çünki bunu niyə qeyd elədim? Biz sağlam qidalanma, pəhrizlərdən nisbətən danışdığımız zaman və ya gündəlik həyatımızda da ola bilər ki, insanlar arasında danışdığımız zaman və artıq çəkili xanımlar bunlara qarşı iradə göstərə bilmədiyini və ya mən düşünürəm ki, iradə məsələsi deyil də doğru şəkildə yönləndirilmədikləri üçün onlar öz çəkilərinə qalib gələ bilmirlər və bu zamanda bu tip hallar yaranır. Ona görə məncə ətrafımızdakı insanlara bu cür baskılar etməyi də doğru deyil. Onları ən yaxşı köməyimiz düzgün şəkildə doğru mütəxəssisə yönləndirməyimizdir. Təbii ki, doğrudur. Çox sağ olun, doktor. Müzakirəmiz həqiqətən çox maraqlı gedir və mənim beynimdə müəyyən suallar yaranır. Ona görə istiqamətlərdə problem olsa, üzrlü sayısını izləyicilərimiz. Doktor, bayaq mayələrdən danışan zaman artıq informasiya o qədər maraqlı ötürürsünüz ki, unutdum sual verməyi. Mayələrdə ən çox insanların qəbul etdiyi mayələrdən biri də məhz günümüzün trendləri olan energetik içkilərdir və energetik içkiləri müəyyən qidalarla da əvəz etdiklərini düşünürlər ki, məsələn, mən enerjimi yemək yeməmişəm, amma energetik içki qəbul edirəm, enerjimi buradan ala bilərəm. Energetik içkilər həqiqətən də bizim enerjimizi təmin edə bilirlər. Xeyr, təbii ki, energetik içkilər çox yaralı yerimizdə əslində. Çox önəmli və vacib mövzudur. Ümumiyyətlə, energetik içkilərin yaranma tarixindən bu yana verdiyi zərərlər xeyirlərdən qat-qat daha çoxdur. Birinci, energetik içkilərdə tərkibində yüksək miqdarda kafein, taurin və digər vitamin, mineral olan enerjimizi artıracağını düşündüyümüz, stimulə edici müəyyən bir tərkiblər olan bir içki növüdür. Düşünün, energetik içki aldığınız zaman siz üzərinə də baxa bilərsiniz ki, 18 yaşından yuxarı, aşağı şəxslərə satışı qadağandır, hamilə və laktasiya dövründə çox tövsiyə olunmur, spirtli içkilərlə qarışdırılması, bərabər istihlakı tövsiyə olunmur və s. Yəni, əslində, bu biraz da nə dərəcədə təhlükəli və zərərli bir içki olduğunu göstərən bir elementlərdir.
Təbii ki, istifadə edə, sağlam bir şəxs istifadə edərsə, hər hansı bir ciddi problemlərlə qarşılaşarmı? Bunu da yenə normalara aiddir. Gün ərzində bir, belə deyək, fincandan artıq istehlak etmək problem yarada bilər, bəli. Tərkibində ki, orada taurin miqdarı, kafein miqdarı insana zərər verə bilər. 2000-ci illərdən bu yana, istər Almanya'da, istər digər Avropa ölkələrində, istər Cənubi Amerika ölkələrində müxtəlif araşdırmalar aparılıb energetik içkilər haqqında. Ciddi şəkildə sağlamlıq riski alan, hətta ölümlə nəticələnən və əmək qabiliyyətini müəyyən bir xəstəliyin şiddətini artırdığı üçün energetik istehlakından sonra itirən insanların sayı çoxdur, statistik məlumata baxsaq. Dolayısıyla bir içki əgər nəticə itibarilə ölümə də gətirib çıxarda bilərsə, yanaşı bir xəstəlik varsa onu üzə çıxardıb sağlamlığımızı bəli, aradan qaldıra bilərsə, sağlamlığımızı poza bilərsə, biz energetik içkini istehlak edərkən bir daha düşünməliyik. Onun tərkibi də məsum deyil. O özə enerji vermir bizə. Tərkibindəki maddələr bizim daxili enerjimizi belə deyək, stimul edir ki, o enerjini biz çıxardıq, özümüzü daha yaxşı hiss edək. Burada taurin maddəsidir. Taurin maddəsi əslində latıncadan taurus sözündən götürülüb və öküz deməkdir. Öküz araşdırmalar göstərib ki, öküzün qaraciyərində tapılan bir maddədir taurin. Eyni zamanda kafein yüksək miqdarda stimul edir. Eyni zamanda digər tərkiblər orqanizmdə enerjini artırır, amma qısa bir müddətdə istehlak eləyən zaman ilk 15-20 dəqiqə yarım saat özümüzü daha gümrah hiss edirik. Ondan sonra birdən-birə qan şəkəri düşür, hipoqlikemiya yaranır və özümüzü bayaqkindən daha zəif energetik olmayan bir vəziyyətdə hiss edirik. Təkrar içərək, məsələn, enerjimizi artıracağımızı düşünürük. Beləliklə, insanlarda asıllıq da yarada bilər. Ona görə də energetik içki istifadəsini mütləq formada diqqət olunmalıdır, istehlakına fikir verilməlidir. Burada maraqlı bir məqamı da toxunmaq istəyirəm. Ümumiyyətlə, necə oldu ki, energetik içki dünyada yarandı? Maraqlıdır. Deməli, energetik içkinin banisi 2 il əvvəl vəfat edən Dietrich, Avstriya kökənli Almanya vətəndaşı, məşhur bir diş pastası şirkətinin direktoru idi, marketing direktoru idi və bu işlə əlaqədar olaraq Taylanda səfər eləyir. Taylan səfəri zamanı küçədə satılan maraqlı bir içkilərlə qarşılaşır, qəhvəyə rəngdə olan. İlk səfəri idi deyə istəyir ki, bir dadına baxsın və küçədə satılan qidalarla bağlı bir fikir formu. Hər birimiz gedəndə xaricə müəyyən bir şeylər, belə bir şeylərdən istifadə edirik. İçdikdən sonra adam uzun bir məsafə qət etmədiyinə baxmayaraq, yorğun idi təbii ki və içkidən sonra özünü daha gümrah və enerjik hiss eləyir. Və başlayır araşdırmağa ki, bunun tərkibi nədir? Bir daha qayıdır ora, hansı firma bunu istəyir, belə deyək, hansı şirkət onu buraxır, rəhbərini tapır, danışıqlar aparır, qayıdır öz ölkəsinə, iş yollaşlarına danışır, mən belə bir şey tapmışam, bunu edər. Heç kim təbii ki, inanmır ona. Nəticə itibarilə o öz işini ataraq, 40 yaşında məşhur bir şirkətin marketing direktoru olaraq işini atmaq və istifə vermək o zamanlar çox əhəmiyyətli və böyük bir şeydir. Və bu məşhur energetik içki şirkətini yaradaraq hal-hazırda milyarder statusuna sahibdir və o Taylandlı öz həmkarına da təbii ki, bu şirkət o qədər böyüdü ki, onu belə milyonça edə bildi. Dolayısıyla energetik içkin yaranması bu formada bütün dünyada yayılmış oldu. Onu deyə bilərik ki, sağlamlığımıza çox da faydası olmayan bir qida və ya içki digər insanların həyatını dəyişə bilib. Mən istəyərdim ki, bu hissə həqiqətən gənclər daha çox izləsin. Çünki mən özüm də, yəni biz özümüz də görürük ki, gənclər çox istifadə edirlər energetik içkilərdən. Və doktor, siz dediniz, bir fincan, mən belə çox təəccüblə yanaşdım. Çünki gün ərzində 3-4 ədəd içki istehlak edən insanlar var və bunlar çoxdur. Çox da faydalıymış kimi. Artıq mən bəzi insanlarda həqiqətən bu sualda vermək istəyirəm ki, mənim özümə də maraqlıdır. Bu içkilər eyni zamanda insanlarda belə davamlı vərdiş halına gəlirmi insanın bədənində? Çünki insanlar var ki, energetik içkidən artıq asılıdırlar və yəni əl çəkə bilmirlər. Qısa müddətli həz deyil. Yəni energetik içkini istehlak edəndən sonra qısa müddətdə özünü daha gümrah, daha yaxşı, daha enerjik hiss eləyir. Bayaq qeyd etdiyimiz kimi daha sonra birdən bir qan şəkəri düşərək hipoqlikemiya yaranır bədəndə və orqanizmdə təbii siqnal çalır ki, enerji ehtiyacı var, bir an öncə enerjini artıraq. Mütəmadi olaraq qəbulu artıq 2, sonra 3, sonra 4 və beləliklə bu istər fiziki, istər zihni asıllığa gətirib çıxardır. Dolayısıyla energetik içkilərin istehlakı ilə bağlı
mütləq formada diqqət etməliyik. Adətən energetik içkiləri, məsələn, spirtli içkilərlə də qarışdırılır, çox olur. Yəni, bu sonunu düşünmürlər, belə deyək. Bu sonu ölümlə, infarktla, bir sıra çox ciddi problemlərlə qarşılaşa bilərlər. Doğrudan da çox ciddi və bir araşdırsalar əslində, ölüm faktları, ondan sonra ciddi dərəcədə orqanizmdə baş verən fəsadlarla bütün dünyada rastlaşılıb. Sizə misal gətirə bilərəm ki, Danimarka və Uruguay ölkəsində energetik içkilərin satışı ümumiyyətlə qadağandır. Və 2002-ci ildən bu yana Almanya'da çox ciddi dərəcədə üzərinə düşüblər və energetik içkilərin araşdırmalar aparırlar. Ayrıca Macaristanda isə energetik içkilərlə bağlı ciddi dərəcədə vergi yükləmələri var ki, insanlar almaqdan yayınsın. Yəni, biz Avropa ölkələrində, yaxın qardaş Türkiyədə, hətta bizdə belə 2019-cu ildən sonra müəyyən bir dəyişiklik də baş verdi Azərbaycanda. Energetik içkilərin istehlakı ilə bağlı çox ciddi dərəcədə siqnallar verməliyik biz insanlara. Ölüm təhlükəsi, sağlamlığın əlinizdən alınmağı, infarkt, insult bu problemlərinə qarşılaşmaq istəmirsinizsə, çalışın, energetik içkilərdən uzaq durun. Məncə də izləyəcəyimiz bu hissədə bizə də qoşula bilərlər, nümunəvi istehlakçı olmağa ehtiyac var. Çünki öz tibbdə ümumiyyətlə belə bir söz var, hər birimiz özümüzün qismən həkim olmalıyıq və İlqar bəyin də çox gözəl vurguladığı bir hissə var ki, mən ümumiyyətlə bir şəxsi həyatımda da etiketləri oxumağa üstünlük verirəm və etiketlərdə həqiqətən bir məhsulun 18 yaşından aşağı uşaqlara, süd verən analara əgər ziyanı varsa, o hissə qeyd edilibsə, deməli bu qida təhlükəli qidadır, təhlükəsiz qida olaraq dəyərləndirilməməlidir. Ona görə mütləq ki, energetik içkilərdən lazımı qədər məlumat əldə etdikdən sonra, əlbəttə ki, doğru məlumat əldə etdikdən sonra mən düşünürəm ki, uzaq durmaq yaxşıdır. Doktor, siz dediniz ki, enerjini müəyyən müddətlik təmin edir, insan özünü gümra hiss edir və sonra da ciddi şəkildə enerji itkisi baş verir və insan özünü normadan daha az enerjili hiss edir. Yaxşı, biz enerji içkilərini bizə qazandırdıq, o bərpa olunan enerjini hansı qidalardan əldə eləməliyik? Yəni, bu enerjini biz öz orqanizmdə sağlam olaraq hansı şəkildə qazandıra bilərik? Qidadan başqa başlayaq əlavə biz birinci hissələrdən. Təbii ki, qida bizim enerjini təmin etdiyimiz növlərdir. Hı-hı. Birinci növbədə yuxu çox önəmlidir. Yuxu, bəli, enerjik olmaq üçün keyfiyyətli saatlarda keyfiyyətli yuxu yatmalıyıq. İnsan gecə saat səhərə yaxın, daha doğrusu 3-4-də yatır, saat 11-12-yə qədər gün ərzində yorğun olduğunu düşünür. Yorğun olacaq bu adam. Hı-hı. 22 və 02 aralarında olan saatlardan faydalanmaq lazımdır melatoninə görə. Birinci enerjik olmağımızın səbəb olmamağımızın səbəbkarı keyfiyyətli yuxu yatmamağımızdır. İkinci növbədə su istehlakının az olmağıdır. Bəli. Üçüncü növbədə qidalanma vərdişlərimizin yanlış olmağıdır. Yəni tərkibində enerji dəyəri yüksək, kalor dəyəri yüksək, amma xeyirli qidalar qəbul etməliyik ki, enerjimiz daha yüksək olsun. Bunlar sağlam bişmiş, sağlam formada ət-vət məhsullarıdır. Sağlam formada karbohidrat məhsullarıdır. Karbohidrat məhsullar bura sağlam formada bişmiş, istər düyüdür, bulqurdur, qarabaşaqdır. Hətta tam buğdan undan hazırlanmış makaron və spagettidir ki, qədərində istehlak etmək olar. Hı-hı. İnsanlar bunu ziyanlı bir məhsul olaraq düşünməsinlər. Eyni zamanda istər fındıqdır, qozdur, keşudur və digər sərt qabaqlı quru yemişlərdir, quru meyvələrdir, meyvənin özüdür. Yəni, totalda baxmaq lazım bir enerjidən danışırıqsa biz. Yəni, tək bir qidadan yox, həyat tərzi dəyişikliyindən biz öz enerjimizi artıraraq energetik içkilərdən asıllığımızı uzaqlaşdıra bilərik artıq. Yəni, ona görə də tək energetik içki enerji verən deyil bizə. Yuxudan aynen tutmuş, fiziki aktivlik və qidalanma totalda baxmalıyıq buna. Çox gözəl. Bir sizə vurguladınız, bulqur, düyü, makaron və xanımların da imtina etdikləri hissələrdən biri budur ki, kökəlmə yaradır və sağlamlıq trendləri deyilən bir anlayış var və biz hər zaman istəyirdik ki, o hətta belə bir deyim var idi ki, bir ildə sağlamlıq trendi olsun, sağlamlıq dəbdə olsun, sağlamlığın dəbinin gətirdiyi. Mən düşünürəm ki, biraz da marketingin qurbanına çevrilən qidalar var ki, müəyyən influencerlar tərəfindən və ya blogerlər tərəfindən xanımlara verilən bəzi trendlər var, sağlamlıq trendləri. Mən düşünürəm ki, bunların qurbanı çevirən əsas qidalardan biri də glutendir. İnsanlar günümüzdə sürətli şəkildə və ya çoxlu şəkildə, toplu şəkildə glutendən imtina etməyə başlayırlar və mən bunu çox görürəm. Məncə izləyicilərimiz də görür və izləyicilərimizə də maraqlıdır. Doktor, gluten həqiqətən mi zərərlidir? Gluten kimə zərərlidir, kimə faydalıdır? Gluten ümumiyyətlə nədir? Gluten
buğda və arpa məhsullarının tərkibində bir təbii olaraq zülal məhsuldur. Bir çox insanlarda glutenə qarşı həssaslıq, glutenə qarşı intolerans var. Bunlar bir-birindən fərqli olan anlayışlardır. Glutenli qida qəbul edən zaman ərimədə bağırsaq sistemində yapışqan bir halqa yaradaraq qidalı maddələrin bağırsaqdan sorulmasına əngəl törətdiyini düşündükləri üçün uzaqlaşdırırlar rasiondan. Amma bu hər insanda belə deyil. Təbii ki, bunun iki diagnostik üsulu var. Birincisi laborator diagnostik üsullardır. Doğrudan da araşdırmaq ki, orqanizmdə glutenə qarşı həssaslıq, intolerans, dözülməzlik var mı, yoxsa yoxdur mu? İkinci isə gluteni iradi olaraq rasiondan çıxardıb, orqanizmizdə baş verən dəyişikliyi izləmək. Əgər köp, qaz, şişkinlik, dəridə sürəkli qaşıntılar və dəri problemləri, dermatoloji problemlər varsa, gluteni çıxartdıqdan sonra bu problemlər yavaş fışarıdan qalxırsa, bəli, demək ki, sizdə glutenə qarşı həssaslıq və yaxud da intolerant dözümsüzlük var. Amma sizdə orqanizmdə heç bir problem yoxdursa, köp, qaz, şişkinlik və yaxud da dəridə olan problemlər yoxdursa, gluteni çıxardım, sağlam qidalandığımı və sağlam olacağımı düşünürəmsə, bu böyük bir yanlışdır. Glutenin də orqanizmə bir zülal kimi təbii ki, faydaları da vardır. Bəli. Ona görə də son araşdırmalar göstərir ki, gluten həssaslığı olmayan insanlar gluteni rasiondan çıxardarsa, bir sıra vitamin və mineral çatışmazlığı və yanaşı xəstəliklər belə ortaya çıxa bilər. Ona görə də son trendlərlə də biz məşğul olduğumuz zaman, belə deyək, araşdırdığımız zaman, onu sonacan araşdırmaq lazımdır. Mütəxəssislərin dediyi məlumatları təbii ki, onu da araşdırmaq lazımdır və elmi sübuta yetirilmiş araşdırmaların nəticələrinə inanmaq lazımdır. Bəli, orqanizmlərimiz müxtəlifdir və fərdidir. Ona görə məncə bu istiqamətdə insanlar diqqətli olmaq lazımdır. Bunlar gluteni çıxardıb, mən də glutenə imtina edeyim. Məncə yox, həkimlərin, mütəxəssislərin tövsiyəsi ilə bu işi həyata keçirməliyəm, mən düşünürəm. Çünki bu dəb olaraq gedir və burada bir çox qidalar var əslində. Bunu müzakirə eləsək çox zamanımız alacaq. Amma son dövrlər gluten məncə hər kəsi narahat edən bir hissədir. Çox sağ olun ki, buna da aydınlıq gətirdiniz. Sonda olaraq tədris ili açılıb, artıq başlayıb və mən istəyərdim ki, siz analara, valideynlərə öz məsləhətlərinizi verəsiniz və burada da bir doktor əslində doğru bilinən yanlışlar da var. Şirin çay yaddaşı möhkəmləndirir, uşaq mütləq ki, səhər şirin çay içməlidir, şirin çay içmədən heç bir uşaq tədris ala bilməz, yaddaşı olmaz. Həqiqətən belədir? Təbii ki, yanlışdır. Şirin çay özü tez həzm olunan, orqanizmə fayda verməyən boş enerji qaynağıdır. Və şirin çay siz övladınıza verərkən ona düşünülə bilməzsiniz ki, nə qədər zərər vermiş olursunuz. Analar bizi izləsin, boş enerji qaynağı. Bəli, şirin çayın əvəzinə kəyfiyyətli karbohidratlı məhsullar vermək lazımdır. Məsələn, karbohidratlar bizim birinci enerji qaynağımızdır. Məsələn, quru meyvələr, xurmasıdır, qaysısıdır, digər məsələn, sevdiyiniz quru meyvələr varsa uşağın əsasən də onlar vermək lazımdır. Əsasən, kəyfiyyətli zülal mənbələri, əgər tədrislə məşğul olan insanlar, zehni əmək qabiliyyətləri normal olsun deyə, zülallı mənbələr nə ola bilər səhər yeməyində? Birinci növbədə zülalların etalonu sayılan yumurta. Sarısından imtina etməməyə çalışın. Sarısında çox böyük, önəmli vitamin və minerallar var. Sarısı ilə bərabər yağda qızartmadan, suda qaynanmış ola bilər, omlet edə bilərsiniz, tərəvəzlər ola bilər, mütləq olmalıdır. Və enerji verən digər, məsələn, qidalar hansılardır? Qoz verə bilərsiniz, fındıq verə bilərsiniz, daha sonra keşu verə bilərsiniz, badam verə bilərsiniz, amma müəyyən bir miqdarda. Yanaşı olaraq, səhər yeməndə düzdür, tərəvəz yeməyi sevməyən bir millətik, tərəvəz səhər necə yeyirlərik düşünər. Su əvəzinə keçəcək olan qidalar var ki, sulu qidalar deyirik biz buna. Bunlar mövsümündə pomidordur, xiyardır, yaşıl yarpaqlı tərəvəzlərdir ki, bunlar da yenə sudan başqa B qrup vitaminlər və antioksidantlarının zəngindir. Düşünün, böyük bir rasiondur. Yəni, yumurta, ağırtı məhsulları, pendir və yaxud da kəsmik, zeytun, duzsuz və yağlı zeytundan söhbət gedir. Mövsümündə uyğun tərəvəzlər, daha sonra qoz, fındıq, badam və yaxud keşu, çay sevirlərsə yanında hər hansı bir quru meyvələr. Görün, nə qədər bir qidadan danışdıq biz. Təbii ki, çox. Amma şirin çay yanında bir, hər hansı bir bulka deyək və yaxud da şirin başqa bir qənnadı məhsulları deyək, başqa bir məhsulları deyək. Bu insana, yəni uşaqlarımıza zərər verməkdən başqa bir şey deyil.
Çalışan biz... daha rasyonlu, yəni balanslı qidalandırır. Doktor, düşünürəm ki, sağlam qidalama vərdişləri ən kiçik yaşlardan artıq uşaqlara başlanılmalıdır. Yəni onlar qazandırmağa başlanılmalıdır ən kiçik yaşlardan. Və biz bunu ən çox səhər yeməyində görürük ki, səhər yeməyində analarımız bizə də həmişə şirin çay, çörəyin və yağın belə deyək, birbaşa qəbulu və ya digər şəkərli məhsullar. Ona görə məncə bu səhər yeməyi vərdişlərimizi artıq məncə toparlamağa başlayıb bunlar, amma digər istiqamətlərdə yenidən diqqətli olmağa dəyər. Bu şirin çay məsələsi də məncə bu dəqiqə ən gündəmdə olan hissədən biridir ki, uşaqlar daha hiperaktiv verir, yaddaşı gücləndirir, amma elə deyil, əziz izləyicilərimiz, mütəxəssis rəy olaraq bildirildi. Təşəkkür edirəm sizə, zaman ayırdınız, gəldiniz və bu mövzu həqiqətən o qədər böyük bir mövzudur ki, məncə 3-4 buraxılış da apara bilər və mən istəyərdim ki, biz mütləq ki, bu mövzunun davamında da danışaq. Çünki qidalanma çox həssas və çox geniş miqyaslı bir sahədir və bu istiqamətdə, bilmirəm, yaranan boşluqlar mı olub və ya mütəxəssislərin, qeyri-peşəkar mütəxəssislərin çıxışları mı bizdə bu məlumatları qazandırıb, amma əminəm ki, bizimlə bərabər doğru məlumatları biz alaraq sizə ötürəcəyik mütləq. Əziz dostlar, buraxılışımızın sonuna gəldik. Xatırlatmaq istəyirəm ki, həm söhbətim uzman dietoloq doktor İlqar Şamilov idi. Doktora bir daha təşəkkür edirəm və növbəti buraxılışda görüşmək ümidi ilə hələlik.